Bəzi dostlar heç pis niyyətlə olduğunu da düşünmürəm. Fikirləşirlər ki, biz mitinqi təyin edirik, təbliğat aparırıq, amma sonda hökumət razılıq verməyəndə xoşagəlməz durum yaranır və ona görə də belə bir versiya ortaya atıblar ki, bəlkə əvvəlcə razılıq alıb sonra kampaniya aparasınız. Bax, mən bu barədə danışmaq istəyirəm. Əsas səbəb odur ki, bizim bu mitinqlə bağlı apardığımız kampaniyanın özü hökuməti çox dəhşətli sıxır. Bax, bu gün bizə yoxu dedilər ki, bu günün, məsələn, canlı yayınlarında dünən sırağa gün olduğu kimi mitinqə hazırlıq müzakirə olunmasın, insanlar o ovqata köklənməsin, artıq mitingin olmayacağı ovqatına köklənsinlər və bir günü qənimət bilirlər ki, özlərinə. Heç olmasa mitingə hazırlıq vaxtını, kampaniyanı bir gün azaltsınlar. Deməli, mitingə hazırlıq kampaniyasının özü hökuməti sıxır. Bunu nəzərə alın. Özü hökuməti ifşa eləyir. Çünki biz sadəcə mitingə çağırmırıq ki, mitinglə bağlı hər dəfə argumentlər gətiririk, vəziyyəti izah eləyirik və bir enliklə təzyiq yaranır. Axı biz miting çağırışları eləyəndə xalqımızın əksər hissəsi ya bu çağırışa qoşulur, ya da sadəcə susur. Mitingin əleyhinə kim təbliğat aparır ki, trollardan başqa? Siz görmüsünüzmü ki, indi mitingin əleyhinə kimsə təbliğat aparsın? Deməli, hökumət sıxışdırılır və bunun özü də bir plüsdür. İkinci vacib məsələ. Əziz həmvətənlər, hökumət bizə mitingə dərhal razılıq verər. Bilirsiniz nə vaxt? Əmin olsa ki, miting zəif olacaq. Və biz mitingə əvvəlcədən hazırlaşmasaq, bax, fikir verin, resurslarımız yox, o cümlədən maliyyə resursu yox, qərargah yox, normal işləyən aparat yox, televiziya imkanları yox, yalnız biz bu internet televiziya vasitələri çatdırırıq mesajlarımızı. Biz bir günün içində necə bu milyonlarla insana mesajımızı çatdırıb onları mitingə hazırlaya bilərik? Bax, bir anlıq təsəvvür eləyin ki, məsələn, keçən 26 yanvar mitingində 4-cü günü axşam bizə yox dedilər. Məsələn, birdən 4-cü gün axşam bizə hə deyərdilər. Əgər biz o təbliğat kampaniyasını aparmasaydıq, bir günün içində biz bu milyonlarla insana çatdıra bilərdikmi mitingin təbliğatını ki, o adamlar öz işini planlaşdırsınlar, rayondan gələnləri var o adamların, onlar işini planlaşdırsınlar, biri yol pulunuzu axtarıb tapsın, biri maşınları danışsın, burada Bakıda yaşayan insanların da özünə görə məişət problemləri var. Bir günün içində miting təşkil eləmək ən azı indi mümkün deyil. Bəlkə elə bir vaxt olacaq ki, mümkün olacaq. Bilirsiniz nə vaxt olacaq o? Məsələn, əgər bizə indi, nə bilim, canlı yayımlarda, tutaq ki, 5-6, yaxşı halda 7-8 min adam baxırsa, əgər biz ona gəlib çıxa bilsək ki, internet televiziyası ora qədər inkişaf eləsə və siz kömək eləsəz paylaşımlarınızla, dəstəyinizlə, siz o vəziyyəti yaratsaz ki, bizim bu canlı yayın proqramlarımıza eyni vaxtda 25-30 min heç olmasa adam baxsa, o zaman adam fikirləşə bilər ki, bir günün içində miting təşkil eləmək olar. Amma bizim məsuliyyətimizi düşünün axı. Siz təsəvvür edirsiniz ki, biz indi miting keçirib, orada bir enişə yol versək, nə qədər adam bizə irad tutar ki, siz niyə görə o 19 yanvardakı ruha ziyan vurdunuz? Niyə görə bunu yaxşı təşkil eləmədiniz? Hətta o bir çoxları deyəcək ki, heç kaş ki, o ikinci zəif miting eləməzdiniz, onsa hökumət qorxurdu. Sizə çox lazım idimi ki, o zəif miting eləyib hökumətə güc verəsiniz? Deyəcəklər, eləmi? Haqlı da olacaqlar. Ona görə də biz zəif mitinglə risk eləyə bilmərik. Bunu açıq deyirik. Biz əvvəlcədən hazırlığımızı görməliyik. Əvvəlcədən siz hazırlaşmalısınız. Bu ovqatın yaranmağı asan başa gəlmir. Çox təəssüf ki, hələlik cəmiyyətimiz o həddə deyil. Baxın, indi kimlər ki, bax, bizi izləyirlər, hər gün baxırlar bu canlı yayımlara, miting tələb edirlər, onlar artıq bu ovqata gəliblər. Amma hamı sizin ovqatda deyil axı, əzizlərim. Biz ona görə bir üstə gəl 3 kampaniyası elan eləmişdik ki, bugün israrlı şəkildə miting tələb edən bizim dostlarımız başqalarını da bu prosesə qoşa bilsinlər. Başqalarını da inandırsınlar ki, ən azı heç olmasa bizim bu təbliğatımızdan xəbər tutsunlar, bu mitinglərin nə üçün keçirildiyini, hansı nəticələr verə biləcəyini onlara izah eləsinlər. Onlar hazır olsunlar, biz 100 minləri hazırlasaq, o zaman tamam başqa vəziyyət olacaq. Amma bugün, əgər biz bir həftə hazırlaşandan sonra 20-25 minlik bir mitingin keçirilməsinə nail oluruqsa, bizi qınamayın ki, biz risk eləyək,
yalnız sonuncu gün bir gün hazırlıqla bu mitingin kesilməsi haqqında qərar verir. Ona görə də bizim əvvəlcədən təbliğat aparmağımızda heç bir yanlış yox. Deməli, özümüzü çox ciddi şəkildə kökləyə bilməmişik bu dəyişmə. Sizin haqlı olaraq bizdən tələbiniz olacaq ki, yaxşı, öndə sizsiz, neçə ilin təcrübəsi var, neçə ilin mübarizə imkanları var, öyrənmişsiniz bu mübarizə imkanlarını və indi siz gərək elə addımlar atardınız ki, mən indi hirslənmişdim, sıravi vətəndaşam, mən tələb eləyirdim, amma sizin bəs bu neçə illik təcrübəniz var, siz gərək elə bir addım atardınız ki, o bizi qələbiyə aparsın. İndi mən də sizə deyirəm ki, əziz həmvətənlər, biz hər şeyi eləyirik və eləyəcəyik o qələbədən ötürü. İnanın ki, o fikirdən bir addım da kənara çəkilməmiz mümkün deyil. Xüsusən də biz açıq bunu danışaq. Heç bu qədər insan bizə dəstək verməyəndə biz hər şeydən keçmişik ki, Azərbaycanda böyük dəyişikliklər mümkün olsun. Və mən sizinlə açıq səmimi danışıram. Heç kimdən incimirəm. Kim istəyirsə təşkilatı tərk edib getsin. Mən sizə açıq deyirəm ki, bizim yaxın zamanlarda hakimiyyət perspektivimiz olmayacaq. Mən və mənlə birlikdə bu yola ideyalar naminə məhz idealist yanaşma ilə yanaşan insanlar sona qədər gedəcəyik. Və mən o zaman yüzlərlə cəhbəsinin iştirakının olub bu söhbət. Mən o zaman dedim ki, mən bu gündə əmin olsam ki, bu getdiyimiz yol bizi qələbiyə yox, qələbiyə aparıb çıxarmayacaq bizim bu mübarizəmiz. Biz elə həyatımızı müxalifətdə başa vuracağıq. Şəxsən mənim zərrə qədər də tərəddüdüm yoxdur bu yola sona qədər getməyə. Mən bu yolu gedənlərlə gedəcəm axıra qədər.